sağ olun, minnətdarıq. Vallahi çox sağ olun. Muğam mənim xalqımın misilsiz kamalıdır, tarixi dəyişikidir, arzusu amalıdır. Bakıda bu qədər rus yaşayır. Ömürləri boyu burada yaşayıblar. Bir dənə rus uşağını tapıb bu Azərbaycanda bir Azərbaycan məktəbinə getsin. Niyə Azərbaycan dilində, ana dilində danışmırsan? Dedi, mən Azərbaycan dilini sevmirəm. Mənə elə gəlir ki, əcdadından qopub zəmanəsinə oxşamaq deməkdir. Sən özünü nə qədər öz ləyaqətinə hörmət eləyərsən sən, o qədər də kənar adamlar sənə hörmət eləyir. Doğrudur. Yurdumun hər qızı mələk kimi, hər qızın yanında igid aslan. Özgələrdən kömək umma. Könül özündən ləzzət al. Şeytana yox, haqqa tapın. Könül özündən ləzzət al. Ölüm gözlə qaş arasındadır zərbi məsəlini eşidən qadınlar bu məsafəni artırmaq niyyətilə qaşlarını aldırırlar. Nuriyə xanım, bizim bostanımıza daş atdılar. Anlamadım. Bəlkə siz cavab verəsiniz, xahiş edirəm. Amma indi gəlib elə dünyaya düşmüşük ki, elə zamana çatmışık ki, sərvəti məhvdən xilas etmək qoşaq. Qamarlamaq qoşaqlıq deyil. Bəli. Onun kökün kəsməyi, yollarını tapmaq qoşaqlıqdır. Daşa kimi nə pisandır səni? O pozuldur. İnsanın da hisləri səni qəbul etdi, sən oradan pozulmazsın. Mən evdə kitab olanda tənha olmuram. Ən düzgün şeyləri mənə kitab öyrətdi. Dağ başında qar üstünə qar gələr. Gileylənmək zirvələrə ağır gələr. Hər nə geçsən vücuduma dar gələr. Bu darlığa dözmək olmur, əzizim. Əzəl gündən dünya yalan dünyadır. Baha satan, ucuz alan dünyadır. Arzularım məkam qalan dünyadır, dağılanı düzmək olmur, əzizim. Mənim çox yatan adamlardan, yavaş yeriyən adamlardan, bir də eyni tonda danışan adamlardan həmişə zəhlənir. Eyni tondan danışırlar. Məşhurudur, eşq aləmi bir ruha qidadır. Vay vay o kəsin halına cananı cidadır. Bu eşq-i məhəbbət ki var, o bir sirr-i xudadır. Gənclikdə ağardan saçını seyid ağadı. Bu şair dünyaya qoca gəldi, qoca getdi. Heç bilmədin, cavan ömrün necə gəldi, necə getdi. Leyli gözlünün oduna yandım, saralım solora bəyəmir məni. Bir dəfə qarılıb yana baxanda, ona baxanda. Bələsən uşaqlar, əzləyəcilərimiz yaxşı deyiblər ki, bu dünya gör-götür dünyasıdır. Biz görə-görə, götürə-götürə, öyrənə-öyrənə öz dünyamızı yaradırıq. Belə musiqilərin vasitəsilə, dəyərli söhbətlər də müəyyən qədər fikir və düşüncələrimizə təkan verir. Bir daha yaddaş üçün deyim ki, bir daha sizə xoş gördüsün hər birinizi, bizə yeni qoşulan əzləm uşaqlarımız və anons edim ki, proqramımızın yavaş-yavaş axır dəqiqələrinə yaxınlaşırıq. Hal-hazırda Könül Dünyamızın bugün musiqi qonaqları Xarı Bülbül Muğam qrupudur və Respublikamızın xalq artisti Nəzakət Teymurovanın bir-birindən dəyərli şağıraq səsini, nəfəsini, ifasını dinləyirik. Hal-hazırda həm söhbətimiz yazışı, publisist, dramaturq, millət vəkili Hüseyin Bala Mirələmovdur. Hüseyin Bala müəllim, qələm yoldaşlarınız
Hansı yazı bu fikir? Ümumiyyətlə, vətənkeşliyi görmək üçün Seymbala Mirələmovun xəcalətini oxumaq lazımdır. Humanizmi dərk etmək üçün, ardıcıl söyləyəcəm, humanizmi dərk etmək üçün cəzanı, cəsarətinə bələdçilik üçün 40-cı otağı, məhəbbət və sevgisini duymaq üçün gəlinlik paltarını oxumaq lazımdır. Amma hər halda nəyə gəlmək istəyirəm? Bax, bu qədər bədii əsərlər müəllifisiniz. Sizə görə bədii əsərin qüdrəti nə vaxt üzə çıxır? O insanlara təsir eləyəndə. Ya Rəbbim, səndən bir ricam var. Vətənimi və xalqımı qoru. Bizi birləşdir. Parçalanmağa, ayrılmağa qoyma. Bir dövlətimiz olsun. Hür yaşayaq. Mən insana bəxş elədiyin ən böyük nemət, azadlığı bizdən əsirgəmə. Rəhməti yatan deyərdi ki, nə kimsənin haqqını ye, nə kimsəyə haqqını yedirdi. Ya Rəbbim, ruhumuzu azad qıl. Allah. Gəliblər. Ağa, heç gediblər ki, gəlsinlər də. Səhərəcən darvazanın ağzında gözləyiblər. Ta de ki, bizi qarğol çəkiblər ki. Başçılarına da gəlsin. Baş üstə. İstədiyiniz zamanda. İnsanlar onu sevə-sevə oxuyanda, bu kitablar əldən ələ gəzəndə bu əsərin qüdrəti üzə çıxır. O kitab ki, oxunmadı, ölü bir varlıqdır, ölü bir şeydir də, ölüdür. Kitab geri oxunsun. Kitabın vərəqləri cırılmalıdır, saralmalıdır, qopmalıdır. Onda kitaba ikinci bir həyat verilir. Ümumiyyətlə, yazıçılar arasında belə bir fikir var, heç vaxt ayrı seçkili sanmırlar. Amma gəlin bir balaca etiraf eləyək, Seymbala müəllim. Sizə şöhrət gətirən daha çox hansı əsəriniz oldu? Mənə bizim ulu öndərimiz Heydər Əliyevin həyatından yazdığım... Siyasi publisistik yazılarınızda da bir bağlı yazdım Heydər Əliyev, Görkəmli İnsanların Həyat seriyasından Moskvada, Maladeya Qvardiya nəşriyyatında o dərc olundu. Bu kitab bugün dünyanın 33 dilinə tərcümə olunub. Hal-hazırda Yunan dilinə və İtalyan dilinə tərcümə olunur. Uğurlarınız davamlı olsun. Bax, son dövrlər sizi nəzərə alsaq ki, çox məhsullar yazışmışsınız. Nə üzərində daha çox işləyirsiniz? Yenə janr etibarilə daha çox... Son bir tarixi roman üzərində işləyirəm. Sir deyilsə, Seymbala. Yox, sir deyil. Artıq yaşlar bərbaşdan bəyan etmək istəyirəm. Artıq Kredo qəzetində onun hissələri gedir, Ardıvarla gedir. Onun birinci hissəsini bitirmişəm, o qəzetdə gedir, çap olunur. Adı belədir, İki Şah, İki Sultan. İki Şah, İki Sultan. Bəli, söhbət gedir orta əsrlərdən, 14-cü, 15-ci əsrlərdən gedir söhbət. İki Şah kimdir? İki Şah Uzun Həsən, Azərbaycanın ilk Ağqoyunlar dövlətinin hökumdarı, yəni Azərbaycan dövlətinin hökumdarı Uzun Həsən və Şah İsmail Xətai. İki Sultan da İkinci Mehmet, Türk Sultanı və Sultan Səlim. Və bir də o müstəvidə, əlbəttə Uzun Həsənin anası, Azərbaycanın çox görkəmli xanımı, diplomat xanım Sara xanım, Sara Xatun orada iştirak edir. Yəni, o əsəri artıq, demək olar ki, o əsəri bitirmək üzrəyəm, inşallah gələn kitab kimi o kitabı çap elətdirəcək bu romanı. Gəliş uğurlu olsun, xeyirli olsun, Seymbala müəllim. Bizim dəyərli ədəbimiz Məmməd Araz yazırdı bir vaxtlar ki, ədəbiyyat hər şeydən öncə bədii zövqdür. Bədii zövqümüz oxşanır həm də sizin əsərlər vasitəsilə. Amma ümumilikdə götürəndə kütləyə münasibətiniz necədir? Kütləyə? Yəni, ümumi ədəbiyyat aləmindən gedirsə söhbət. Yəni, yazılan əsərlərdən, son dövrlərdə... Fərdidir. Qanə edir yoxsa? Belə də, dünya ədəbiyyatı inciləri var. Oradan. Bu heç o otağı öz yerində. Bizdə də yaxşı demək olar ki, demirəm, var, bizdə də gözəl yazanlar var, gənclər var. Məsələn, mən bizim gözəl ədibimiz, anları çox sevirəm, anların əsərləri çox gözəl əsərdir. Həqiqi mənada gözəl əsərlər yazır. Elçin Əfəndiyevin əsərləri gözəldir, mən onu da çox sevirəm. Sonra nə bilim, klasiklarımızda
Sevirəm, rəsulzarı sevirəm. Kök var, amma budaqlar fərqlidir bugün. Cavanlar da indi gəlir, cavanlar da indi gəlir. Amma ümumiyyətlə, bu, bu bir proses gedir, cilalanma prosesi. Sizi inandırım ki... Ədəbiyyatda da bu keçid, ayağa Allah deyiləm ki. Mütlə cilalanma prosesi gedir. Bir, təqribən bir 5-6 ildən sonra, 10 ildən sonra artıq o qaymaqlar yüzdə olacaq. Bu neçə ildən bir baş verir bu proses? Bana onu demək olmaz, bu resept verə bilmərəm neçə ildən. Amma etap-etap olur da bu məsələlər. Məsələn, 60-cı illər, nə bilim, 80-cı illər. Belə, hər 10 ildən bir, nə bilim, 20 ildən bir o prosesə yenilik gəlir. Amma gerçi olan bir şey var ki, həmişə köhnə nəsil təzə nəsli bəyənmir. O nəsil də qocalandan sonra ondan gələn ki nəsil. Mən bununla qəti etiraz edirəm bura. Ata-oğul problemləri ümumiyyətlə. Ata-oğul problemləri, o başqa şeydir. O həyat, o yeni həyat, o yeni, həyatın yeniləşməsi, həyat. Amma ümumiyyətlə, məsələn, fərz eləyək ki, indi cavan yazıçılar desin ki, mən Süleyman Rəhimovu, misal üçün, İlyas Əfəndiyevi, Rəsul Rızanı, Səməd Vurğunu. Məsələni bu cür qoydum, Hüseyin Bala mənim. Köhnə nəsil, təzə nəsli, həmişə bir balaca. Bəlkə də irad yaxşıdır inkişaf üçün. Köhnə nəsil bəyənmir təzə nəsli.